Salam əziz izləyicilərim. Bugün mən çox sadə, az ərzaqına olan piçinyalar hazırlayacağam. Videolarımın davamı üçün bəyən düyməsini basıb abunə olmağı unutmayın. Keçək hazırlanmasına bunun üçün bizə lazım 3 ədəd yumurta ağı ilə sarısı bir yerdə, yarım stəkan şəkər tozu. Bunları belə qarışdırıram biraz ağırana qədər. İki stəkan ələnmiş undu, birəzini belə əlavə edirəm. Bura yarım çay qaşığı qabartma tozu, bir çay qaşığı dolu vanil əlavə edirəm. Unu hissə isə əlavə edib xəmiri qarışdırıram. Belə bir qatılıqda xəmir alınır. Xəmiri krem üçün olan torbaya əlavə edirəm və listə kağız yerləşdirmişəm, kalka kağızı və bu cür biraz aralı məsafə ilə belə xəmiri bura qaşıqla da əlavə edə bilərsiniz. Çox duru xəmir deyil. Bu cür 2 list alınır, 32 dənə belə piçeni alınır. Bişməyi də 190 dərəcədə 15-20 dəqiqə tam hazırdır. Çox yüngül, çox gözəl bir piçinyalar alınır. Bir növ biskvitin xəmiri kimidir bu piçinyalar. Tam soyandan sonra mən bunları bir-birinə birləşdirmək üçün bura qatlaşdırmış bişmiş süd belə çəkirəm. Cem də edə bilərsiniz, pavidla da edə bilərsiniz, şokolad pastası zövqə görə evdə nə varsa belə əlavə bura belə çəkib bir-birinə belə yapışdıra bilərsiniz. Kənarlarında, kənarlarındakı krem görünməsin deyə kakosla belə kənarını belə gəzdirirəm. Daha da belə görünüşü qəşəng olur. Piçinyalarımız tam hazırdır. Əgər siz biraz da xırda eləsəz, biraz da sayda daha da çox çıxar sizdə. Mən biraz iri eləmişəm. Amma yenə də çox dadlıdır, çox da hazırlanması. Yarım saatin içində tam bişib, hazırlanıb və bişib hazır olur. Siz də hazırlayın, nuş olsun. Videolarımın davamı üçün bəyən düyməsini basıb, abunə olmağı unutmayın.